أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Bismillah, elhamdülillah ve salatu ve selamu ala Resulillah. Rabbi şrahli sadri ve yassirli emri ve ahlul uqdatan min lisani yefqahu qavli. İslamdan öncə cahiliyyədə ərəblərdə belə bir insan var idi. Adı Amir bin Əzzarb. Amir bin Əzzarb. Belə bir adam var idi. El-Ədəvani. Amir bin Zarb El-Ədəvani. Taifdə otururdu bu. Bütün ərəblər buna mühakimə olurdu. Bütün ərəblər, bütün məsələlərdə buna mühakimə olurdular. Ərəblər buna belə bir ləqəb qoymuşdular. Qadil Arab, ərəblərin qazisi. Və yaxud da Həkimul Arab, ərəblərin hikmətlisi. Bütün ərəblər Yəməndən, o vaxtki Yəsribdən, yəni Mədinədən, Məkkədən, Taifdən və bütün ərəb qəbilələrinin arasında ixtilaf düşəndə istənilən məsələdə gəlirdilər onun yanına mühakimə olmağa. Və bu adam həm də qanun yazırdı, qanunnamə yazırdı. Ərəblərin hamısı üçün keçərli idi. Hamı ona itaat edirdi. Və hətta bunun yazdığı qanunların içərisində, qoyduğu qanunların içərisində İslam şəriətində ona uyğun düşən hökmlər də var. Misal üçün, onun qanunlarında içki haram idi. Zina haram idi. Leş yemək haram idi. O haram etmişdi. İslam gələndə İslam da bu şeylər haram etdi. Demək, həm də Taif şəhərini idarə edirdi. Həm əmir kimi, həm də qazi kimi. İbn Kəsir Rahiməhullah Bidayə və Nihəyə kitabının 2-ci cild 222-ci səhifəsində belə bir bu adamla bağlı bir qissə zikr edir. Demək, bir qrup ərəb gəlir, mühakimə olunmaqdan ötürü. Amir bin Əzzarb, bu ərəblərin qazisi, bunun yanına. Min ihdəl qəbail, qəbilələrdən birisi. Fəqalu ləhu ya Amir. Dedilər ki, ey Amir, vəcədnə beynənə şəxsən, ləhu ələtəni ələtun lizzəkər və ələtun lilunsə. Və nuridu ən nuvərrisəhu, fəhəl nəhkum ləhu alə ənəhu unsə, əv nəhkumu ləhu alə ənəhu zəkər. Deyir, bir insan var, valideynləri vəfat edib, ona miras bölgüsü bölməliyik. Lakin bu adam bilmirik, kişidir yoxsa qadındır. Səbəb də odur ki, həm kişi orqanı var bu adamda, həm qadın orqanı var. İndi bilmirik buna hansı hökm verək. Kişi payı ilə buna pay bölək, yoxsa qadın payı ilə buna pay bölək mirasdan. Bu onu göstərir ki, İslamdan qabaq da qadınla kişinin miras payı fərqli idi. Kişininki çoxdur İslamda olduğu kimi. Və qadınınki azdır. Bilmirlər bu qadındır yoxsa kişidir. Buna hansından hesab edib və hansı hökm verək. Fəməkəsə həzə Amir bin Əzzarb əl-müşrik 40 yevmən la yədri mə yəsnəu ləhum. Vaxt istəyir bunlardan ki, düşünün, fikirləşin, buna bir hökm tapın, fətva verin. Bu qızdır yoxsa kişidir. Və bu gələn insanları da özünün yerində qonaq saxlayır. Tapşırır ki, bunlara yemək, içmək verin, gözləsinlər. Uzaq yerdən gəliblər. O zaman ki, bunlara bir fətva verəcəm, ondan sonra gedərlər. Və kənət ləhu cəriyyətun tərə ləhu qanəm yuqalu ləhə səxiyyə. Səxilətu. Amirin də bir cariyəsi var idi və bu cariyə Amirin quzularını, qoyunlarını otarırdı. Cariyənin adı Səxilə. Fəqalət ləhu fil yevmil 40 ya Amir. Qad əkələt duyuf qanəməkə və ləm yəbqə ləkə illəl yəsir. 40-cı gün cariyə Amirə deyir ki, bu qonaqlar qoyun quzunu yedi qutardı, az qalıb ki. 40 gündə yiyib içib gözləyirlər. Bu da səxavətli insandır. Qonaqlara hər gün qoyun quzu kəstirir, yiyib içib gözləyirlər ki, bu mühakimə olunurlar, hökm verəcək bunlara. İlləl yəsir. Əxbirni fəqalə ləhə mələkə insarifni li ra'yil qanəm
Əmr deyir ki, nədir? Sən otarmayacaqsan şeyləri, quzuları, qoyunları. Fəəsərrət aleyhi fələmmə əsərrət aleyhi əxbərəhə. Cariyə israr edir ki, nədir ki bunların məsələsi ki, bu qədər uzanır da, yəni 40 gündür. Qoyun quzu qutardı, yiyib qutardılar. Və qalə ləhə mə nəzələ bi misluhə nəzilə. Anladır, baş verən nədir, məsələ nədir? Amir bu cariyə anladır. Fəqalət ləhu cariyə, ya Amir, eynə əntə ətbə'ul məbəl. Ey inkana deyir ki, ey Amir, bunun deyir yolunu sənə öyrədim. Cariyə deyir. Məsələni anladır. Burada həm də belə bir şey var ki, ola bilsin bir çox həddindən artıq ağıllı adam, savadlı adam, hikmətli adam, çox zəki bir adam. Ola bilsin elə bir məsələ ola bilər ki, onun hökmünü bilə bilməz, onu sıradan bir insan bilə bilər. Olur belə şeylər həyatda. Deyir ki, Səxi ilə Amrə deyir ki, İn kənə həzə şəxs yəbulu min ələtü zəkər fəhkum aleyhi ələ ənəhu zəkər. Və in kənə yəbulu min ələtil unsə fəhkum aleyhi ələ ənəhu unsə. Deyir ki, soruş o adamlardan, əgər həmən o insan dedikləri, həm qadın, həm kişi, kişi cinsiyyət üzvündən bövlədirsə, deməli kişi hökmünü ver, geçsin. Yox, qadın cinsiyyət üzvündən bövlədirsə, qadın hökmünü ver, qadın bölgüsündən bölünsün. Fəqalə ləhə fərrəctihə ənni yə səxilətə fəəxbirinnəs. Deyir ki, qurtardın məni bu şeydən, xəbər ver, gəlsinlər. Gəlsinlər, yəni olan fətvasını verim, geçsinlər. Bu cahiliyyədə olmuş bir qissədir, bir hadisədir. Və bunu İbn Kəsir Bidayə və Nihayə kitabında nəql edir bu qissəni və ardınca belə bir söz zikr edir. Əsas müsəlman üçün ibrətli yeri burasıdır. İmam İbn Kəsir bunu Bidayə və Nihayədə belə zikr edir, lakin İmam Əvza'inin təliqi ilə. İmam Əvza'i rahiməhullah, İmam Əhlü-Şam, Şam əhlinin imamı bu qissənin ardınca deyir ki, Həzər rəcül müşrik. Bu adam Əmr bin Zarb, müşrikdir. La yarcu cənnətə və la yaxafu nəran. Nə cənnətə ümidini bağlayıb, nə də cəhənnəmdən qorxur. Və la ya'budullah. Allaha da haqqı ilə ibadət etmir. Və yətəvəqqəfu fi məsələtin 40 yevman həttə yufti fihə. Bir məsələ barəsində fətva vermək barəsində 40 gün dayanır. 40 gündən sonra fətva verir. Fəkeyfə bimən yarcul cənnətə və yaxafun nər. Bəs cənnəti istəyib cəhənnəmdən qorxan necə? Keyfə yənbəği ləhu ən yətəhərrə izə sudirə li iftə və izə suilə əmrən anilləhi cəllə və ələ. Fətvaya müvəkkil edilib, Allahın hökmü soruşulur, bilmir. Bəs bu özünü necə aparmalıdır? Yəni bu kafirin əməlində də belə, müsəlman üçün nə var? İbrət var. Gəlib fətva istəyiblər, bir məsələnin hökmünü soruşublar. Adamları 40 gün qonaq saxlayıb, öz qoyununu, quzusunu kəstirib, onlara yedizdirib, ancaq fətva verməyib. Niyə fətva verməyib bilmədiyi şey barəsində? Güya səhv versəydi, nə olacaqdı ki fətvanı? Bir söz deyərdi, çıxıb gedərdi, ona samona inanır, deyəcəklər ki, düz deyir. Allahdan qorxub bunu etməyib? Yox. Cənnətdən, cəhənnəmdən qorxub. Cəhənnəmlik olar, Allah haqqında yalan danışar. Yanlış fətva verir. Ona görə bunu eləyib, yox, buna görə də eləməyib. Bəs niyə eləyib? Deməli, kişi adam olub. Vicdanlı adam olub, ədalətli adam olub. Bilmədiyi şey barəsində 40 gün susub. Müsəlman üçün burada ibrət var. Müsəlmandan soruşulanda hər hansı bir şəri məsələnin hökmü, sən ona fətva verəndə, verdiyin fətva ki, yoxdur, onun barəsində əlbəttə soruşulacaqsan. İbn-i Qeyyim'in bir kitab var, İ'ləmül Muvaqiyin, o imza atanların İ'ləmi, yəni nə deməkdir? Kim ki Allah barəsində nəsə bir hökm verirsə, bir fətva verirsə və yaxud da bir 2-3-5 adam mühakimə edirsə, axırda onunla dediyi söz öz sözü deyil. Allahın sözüdür, Allah barəsində deyir. İnsanların işi düzəldi, düzəlmədi,
müşkil həll oldu, olmadı. Lakin o verdiyin söz barəsində, dediyin söz barəsində hesaba çəkiləcəksən. Sələf rahimehumullah deyirlər ki, "Əl-alimu beynəllah və beynən-nas." Alim o adamdır ki, insanlarla Allahın arasına girmiş adamdır. İnsanlarla Allahın arasında olan adamdır. Fəlyanzur keyfə dəxələ beynəhuma. Diqqətli olsun, baxsın ki, o ikisinin arasına necə girib. İnsanlarla Allahın. Bu cahiliyyədə yaşayan bir insandır. Bugün də belə bir ola bilsin ki, müşrikə rast gələ bilərsən. Hansısa məsələni soruşarsan bir həkimdən, deyər ki, bilmirəm, araşdırım, gələrsən bir həftədən sonra, bir aydan sonra. Ya bir kafir hakimə birisi bir söz deyər ki, məsələ haqqında hökm ver, ola bilsin deyə bilər ki, bilmirəm, bir müddət vaxt alır ki. Lakin bunların heç birisinin Allahla bir əlaqəsi yoxdur. Cənnət istəmirlər, cəhənnəmdən qorxmurlar. Sadəcə insandır. Vicdanı, kişiliyi, mürvəti ona məcbur edir ki, bilmədiyi şey barəsində sussun. Ancaq baxırsan ki, adam müsəlmandır, Allaha, mələklərinə, axirət günlər, cənnətə, cəhənnəmə iman edib, susmur. Ağzına gələni danışır. İndi bu kafirin halı, bu müsəlmanın halından ibrətlidir. Bilmədiyi şey barəsində 40 gün gözləyir, ondan sonra və bir öz cariyəsinin sözü ilə hökm verir. Burada da bir ibrət var ki, ola bilsin şəriəti bilən insan cariyənin sözünə hökm verməz, deyərsən kimsən? Getişindən məşğul ol. Burada başqa bir hikmət var ki, ola bilsin doğrudan da aqil bir insanın bilmədiyi bir şey sıravi bir insan bilə bilər, tapa bilər. Ərəblərin qazisi, bütün ərəblərin qazisi. Peyğəmbər sallallahu əleyhi və səlləmdən 200 il qabaq yaşayıb, 2 əsr. 200 il qabaq yaşayıb Taifdə. Bütün ərəblərin qazisi, bütün ərəblərin həkimi və həmçinin şair, həmçinin filosof, həmçinin dahi. Yunanlarda Aristotel, Platon, kimdirsə ərəblərdə də bu Amr bin Zarb həmən adamdır. Ərəblərin dahisi. Bilməyib bu məsələnin hökmünü. Cari ona deyib ki, bax, soruş ki, o iki cinsiyyət üzvünün hansından böylədir? Kişi övrətindən böylədirsə, kişi hökmünü ver. Qadın övrətindən böylədirsə, qadın hökmünü ver. Deyir ki, xilas etdin məni. Çağır gəlsinlər. Fətvanı verim getsinlər. Ona görə ağıl sahibi müsəlman hər şeydən ibrət almalıdır. Kafir dilini qoruyur. Müsəlman dilini yox, gələ hər şeyini qoruya. Subhanakallahumma bihamdik, əşhədu an la ilahe illa ente, estağfiruka və etûbü ileyk.